artık bitti. Əsil sahipleri gelip Kəlbəcəri dinseldir. Ali Başkomandan dediği kimi Kəlbəcəri cennete çevirir. Təbiyyətlə vəhdətdə dünyanın en güzel şehirlerinden biri salınır. Fərdi evlər, mənzillər, sosial-iqtisadi infrastruktur, sakinlerin rahat, təhlükəsiz, firavan, modern şəraitdə yaşaması üçün hər cür şərait yaradılır. Hal-hazırda burada mesela yaşa 4 mərtəbəli yaşayış binaları tikilir. Yani məskunlaşmaya can atılır da belə deyək. Bunun zirzəmi hissəsi avtomobillər üçün qaraj kimi nəzərdə tutulmuşdu. Hər bir blokda individual lift vardı. Çox yani ben deyim ki bu Avropa stilində Şveçariyanı elə bir gözünüzü qabağına İsveçrə. Mənə elə gəlir ki oradan da tikintiyə memarlıq detalları gətirilmişdi. Burada demək bir otaq tutmuş. Əslən birinci mərtəbədə 3 otaqlılardı. Sonra qalxdıqca 4 otağa, 2 otağa, 1 otağa çevrilir. O da ki qocalar çox nəzərdə tutulmuşdu istirahat üçün. Yəni ki belə hətta o qazilərin belə arabada keçməsi üçün yəni girişdə o da nəzərə alınıbdı. Onlar hamısı nəzərə alınıbdı. Burada böyük bir prospekt olacaqdı, Zəfər prospekti. Yanımızda böyük bir məktəbdə tikilir. Azərbaycan bayrağının simvolu 5 mərtəbəli, gözəl. Stadion nəzərdə tutulub burada layihədə. Yeni məhəllələr açılır yerləri. Bir 80 dənə bina hazırdır ki start verilsin tikintiyə. Və belə aşağı getdikcə də məhəllələr. Eyni belə komple məhəllələr. Fərdi evlər də yəqin ki olacaq. Fərdi ev mən hələ ki nəzərdə tutulub. İndi fərdi evlər kətlərdə olar da. Hər halda şəhərdir bura. Bura Cənubi Qafqazın mühəndislik möcüzəsi desək yanılmarıq. Toğralı Kəlbəcər İstitüs avtomobil yolunun üzərində 5, Kəlbəcər Laçın avtomobil yolunun üzərində isə 17 tunel tikilir və onların içərisində dünyanın ən uzun tunellərindən biri olacaq Murovdağ tuneli xüsusilə seçilir. 2025-ci ildə başa çatdırılması planlaşdırılan dağaltı infrastruktur iki hissədən ibarətdir. Gediş və gəliş. Hər bir hissənin uzunluğu isə nə az nə çox 12 kilometrə yaxındır. Başlanıcını Göygöl rayonunun Toğanalı kənd ərazisindən götürən Toğanalı Kəlbəcər İstisu avtomobil yolu üzərində 5 ədəd tunel tikilməkdədir. 4 ədəd tuneldə patlatma, qazma işləri demək olar ki tamamlanmışdır. Digər bir tuneldə yol üzərində olan ən böyük tuneldə isə hal-hazırda işlərimiz giriş və çıxış istiqaməti olmaqla davam etməkdədir. Toğanalı Kəlbəcər İstisu avtomobil yolu üzərində yerləşən Murovdağ tuneli başlanğıcını yolun 13-cü kilometrindən götürüb və Kəlbəcər rayonunun Yansaq kəndi ərazisindən çıxacaqdır. Tunelin ümumi uzunluğu 23,4 kilometrdir. Hər iki istiqamət üzrə ümumilikdə tuneldə 38 ədəd bağlantı yolu inşası nəzərdə tutulmuşdur. Hal-hazırda tuneldə 14 kilometr hissədə qazma patlatma işləri demək olar ki tamamlanmışdır. Tuneldə demək olar ki gecə və gündüz olaraq işlərimiz davam etməkdədir.